Liqası toplantı Qarabağ Şamaxı oyunçu arasında press konfransı keçirilir. Baxmayın, axşamlar oyun haqqında Axşamınız xeyir, mən də hər kəsə salamlayıram. Əlbəttə bilirdik, Qarabağa qarşı oynayırıq. Son oyundakı nəticədən sonra toparlanmağımız önəmlidir. Amma bugün nəticədən asılı olmayaraq futbolçularıma təşəkkür edəcəyəm. Həqiqətən meydançada döyüşkən ruh, istək, şotlar oldu və bizə xas olan oyundur. Keçən oyun bəzi futbolda nadir hallar olan hər bir şey başımıza gəldi. Həm qırmızı rəqəmlər, öz vaxtımıza gəldi. Hər şeydə belə deyək. Amma bundan toparlanmaq önəmlidir. Bugün futbolçularıma təşəkkür edirəm ki, bu qısa vaxtda Qarabağa qarşı çəkinmədən mübarizə apardıq. Azarkeşlərimizə təşəkkür edirəm, dəstəklədilər. Qarabağa da Çempionlar Liqasında uğurlar arzu edirəm. İnşallah ümid edirəm ki, inanılmazı bacaracaqlar.